Azərbaycan və Türkiyə ilə müharibəyə başlaya bilərik. Paşinyandan şok. Nikol Paşinyan Tavuşa səfəri zamanı mübahisəli 4 kəndin Azərbaycana qaytarılmalı olduğunu, əks halda müharibə başlayacağını deyib. Global İnfoaz xəbər verir ki, bu iddia ilə erməni jurnalist Vaskan Sərkisyan çıxış edib. O bildirib ki, baş nazir yerli sakinlərə Bağani Sayrım, Aşağı Əskipara, Xeyrimli və Qızılhazılı kəndlərin təslim edilməsinin zəruri olduğunu deyib və onları hədələyib. Paşinyan bugün Əskipara kəndində Bağani Sayrım və ətraf qəsəbələrin sakinləri ilə görüşüb. Həmişəkindən fərqli olaraq çox soyuq qarşılanıb. Zaldakıların çoxu o gələndə ayağa qalxmayıblar. Köməkçisi Mıqir Qriqaryan, Tavuş qubernatoru Hayk Qalumyan, Noyemberyan izmasının rəhbəri Arsen Ağababyan da görüşdə iştirak ediblər. Nikol Paşinyan sonuncu mətbuat konferansında nümayiş etdirdiyi Ermənistan xəritəsini yenidən göstərib. O, sakinlərə Azərbaycanın istədiyi 4 kəndin təhvil verilməli olduğunu deyib. Əks halda müharibənin olacağı ilə hədələyib. Sakinlər soruşub ki, bəs Azərbaycan kəndlərin əvəzində Ermənistana nəyi güzəştə gedəcək? Baş nazir Bakının heç bir təzminat ödəməyəcəyini qeyd edib. Nikol Paşinyan kəndlərlə bağlı Ermənistan xalqının 3 yolunun olduğunu açıqlayıb. Baş nazir görüşdə sakinləri hədələyib ki, ya kəndləri təslim edəcək, ya razılıq verməyəcək, ya da Azərbaycanla müharibə edəcək. O, bu dəfə güya Türkiyənin də Azərbaycan tərəfindən müharibəyə qoşulacağını vurğulamaqla sakinləri qorxutmağa çalışıb. Paşinyan həmçinin sərhəddə Azərbaycanın əsas mövqeləri nəzarətə götürdüyünü açıqlayıb.